Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Qarabağ qazisini döyüblər. Bu Qarabağ qazisi birinci Qarabağ müharibəsində qazi olub və iki güllə ilə yaralanıb. Ayağında ciddi problem var. Yəni, ayağı normal işləmir. Deməli, Abbasov Arzu deyilən bir şəxs var. Həmən bu Abbasov Arzu həmən bu qazinin şərəf və ləyaqətini alçaldıb və bu qazi onu verib məhkəməyə, Yasamal rayon məhkəməsi baxıb həmən bu işə və hakim Fərid Eyyubov bu şəxs Abbasov Arzunu haqlı çıxardıb. Gəlin, həmən bu Qarabağ qazisi Əli bəydir adı, familiyası isə Dünyamalıyevdir. Gəlin, həmən bu səsi onun ailəsi göndərib bizə dinləyək. Buyurun. Əziz qardaşım Qabil Məmmədov, Süleyman Süleymanlı, Manaf Cəlazadə, Maqsud Mahmudov, Orxan Ağayev. Mən Dünyamalıyev Əli, ikinci qrup Qarabağ qazisiyim. Mənim ailə münaqişəsi zəminində Yasamal rayon məhkəməsində mülki məhkəmə işim var. Əks tərəf Abbasov Arzu Hafiz oğlu, Abbasov Hafiz Tavariş oğlu olaraq kim ixtiyar verib ki, onlara məni Yasamal rayon məhkəməsinin hakimin gözü qabağında mənə təpik atsınlar. Siz hamınız düzgünlük tərəfdarısınız. Xahiş edirəm, Abbasov Arzu Hafiz oğlu haqda məsələni işıqlandırın ki, onun haqda tədbir görsünlər. Çox xahiş edirəm. Bəli. Səsi dinlədiniz. Bu Abbasov Arzu kimdir? Azertelekomda işləyir. Və bu Azertelekomun da rəhbəri Ramiz Mehdiyevin adamıdır. Bu Abbasov Arzunun nənəsi ermənidir. Bu nənəsinin əsil adı indi Ambusmyan Natalya. İndiki adı 15 il bundan əvvəl Ramiz Mehdiyevin qohumları pasportun stolda işləyirdi və bu erməninin adını dəyişiblər, olub indi Abbasova Xalidə. Əziz Azərbaycanlılar, müharibənin getdiyi vaxtda Şuşanın alındığı gün 8 noyabrda bu hadisə baş verib. Yasamal rayonunda məhkəməsində Abbas Arzu həmən Qarabağ qazisini Əli bəy təpi ilə vurub, şillə ilə vurub və bu əclaf heç nə olmamış kimi də hakimin gözü qabağında onun şərəf və ləyaqətini alçaldıb və çıxıb gedib. Deyib ki, mənə heç kim heç nə eləyə bilməz. Vilayət Eyvazov. Bax, belənsinə şərəfsizlər Azərbaycanda at oynadır. Bax, bu Abbasov Arzu 100, deməli, 760 manat əmək haqqı alır. Yəni, maaş alır. Və bu Arzunu deməli, Şərifzadə küçəsində 157-də asan xidmətlə, yəni Yasamalıdakı asan xidmət. Asan xidmətlə üzbəüz binada 4 mənzili var. Mənzillərinin nömrələri 24, 25, 26 və 46. İndi gedin ona araşdırın. Gedin araşdırın ki, 760 manat maaş alan şəxs 4 dənə mənzili necə əldə edib və nəyə görə Qarabağ qazisinin şərəf və ləyaqətini alçaldıb. Qarabağ qazisi ona görə Qarabağda yaralanıb, bu vətən uğrunda yaralanıb və Şuşanın alındığı günü ailəsinin gözü qarşısında Abbasov
Arzu həmən Qarabağ qazisini döyüb. Bu Abbasov Arzu cəzalandırılmalıdır. Mən üzümü yenə də dövlət qurumlarına tuturam. Bu Abbasov Arzu öz cəzasını almalıdır və məhkəmə hansı ki Fərid Eyyubov vəkil, çox üzr istəyirəm, hakim Abbasov Arzunu haqlı çıxartdı. Nəyə görə? Çünki Abbasov Arzu həmən bu Fərid Eyyubova rüşvət verib. Yəni Azərbaycan artıq o qədər cılızlaşıb ki, öz Qarabağ qazisinə hörmət qoymur və o hakim o qədər azğınlaşıb ki, qazinin döyülməsinə şahid olur və bunu durdurmur və qazinin ailəsi şok içindədir. İndi əziz azərbaycanlılar, özünüz düşünün. Müharibə getdiyi ərəfədə bu baş verib 8 noyabrda. Bu qazi sabah Allah göstərməsin öz evladını yenə də cəbhə bölgəsinə göndərərmi? Oturun, fikirləşin. Yəni, ikinci Qarabağ döyüşləri buna nümunədir. Oturun, fikirləşin ki, həqiqətən də şəhidlərimizə, qazilərimizə, yaralı əsgərlərimizə dəyər verməyin vaxtı yetişib. Hamımız onların qarşısında başımız qıldan incədir. Və Vilayət Eyvazov, sənin də həmçinin. Abbasov Arzu haqqında sənə bütün məlumatlar verildi və tədbirləri gözləyirik.